Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün əsas xəbər buraxılışına Gülə Abbasovanın təqdimatında baxırsınız. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində ilçaplı pilyotlardan da istifadə etməklə sutka ərzində ateşkəs rejimini 29 dəfə pozub. Göranboy, Ağdam və Xoçevənd rayonları ərazisindəki açıq yüksəkliklərdə yerləşən istiqamətlərdən də ordumuzun mövqələri ateşə tutulub, düşmən cavab ateşi ilə susdurulub. Sumqayıt şəhərində abadlıq və quruculuq işləri sürətlə davam etdirilir. Abadlıq işləri çərçivəsində çox mənzilli yaşayış binalarının dam örtükləri vurulur. Hazırda isə bu işlər şəhərin 47-ci məhəllə və 6-cı mikroyon ərazisində aparılır. Prezident İlham Əliyevin regionların sosial-iqtisadi inkişafına, bölgələrdə abadlıq quruculuq işlərinin aparılmasına göstərdiyi diqqət və qayğının nəticəsi olaraq, bugün Sumqayıt şəhərində infrastruktur və sosial layihələr uğurla həyata keçirilir. Artıq 3 ildir ki, aparılan geniş miqyaslı tikinti, quruculuq və abadlıq işləri sürətlə davam etdirilir. Abadlıq işləri çərçivəsində çox mənzilli yaşayış binalarının dam örtükləri yenisi ilə əvəz olunur. Qeyd edək ki, ölkə başçısının son sərəncamına əsasən Sumqayıtda 59 yaşayış binasının dam örtüyünün dəyişdirilməsi işinə başlanılıb. Əsasən şəhərin 2, 3, 8 və 10-cu mikroyonlarında eləcə də 18, 19, 47 və 48-ci məhəllələrdə dam örtüyü yararsız vəziyyətdə olan binalarda işlərin aparılması nəzərdə tutulur. Hazırda isə bu işlər 47-ci məhəllə və 6-cı mikroyon ərazisində aparılır. 47-ci məhəllədə 11 binanın dam örtüyü nəzərdə tutulub, vurulsun. Bunlardan bugün 5 biniyə artıq başlanılmışdır. Taxta materialları gəlmişdir, işçi qüvvələrimiz hamısı yerindədir, işləyirlər. 6-cı mikroyon 3 bina başlamışıq. Hava şəraiti ilə əlaqəli olaraq çalışacaq ki, tez bir zamanda mənzilləri dam örtüyün təmin edib, sakinlərin istifadəsinə verək. Nəzərdə tutmuşuq, 17-ci mikroyonda 6 binamız var, vurulacaq. 17-18-ci mikroyonlarda dam örtüyü tezliklə vurub sakinlərə təhvil verəcək. Rusiyadan gəlmiş taxta materiallarından, bir də dəmir, kerepica, profnastil materiallarından istifadə edirik. Yüksək keyfiyyətli materiallardır. Cari ildə nəzərdə tutulub, əlavə 200 binanda dam örtüyü tərəfimizdən vurulub sakinlərin istifadəsinə yüksək səviyyədə veriləcək. Xatırladaq ki, Sumqayıt şəhərində mənzil fonduna aid 1363 yaşayış binası var ki, bunlardan da 850-si yumşaq tipli dam örtüyüdür. 2015-ci ilin sonlarından bugünə dək artıq 550 yaşayış binasının yumşaq dam örtüyü dəyişdirilərək müasir tələblərə cavab verən metal kiramit dam örtükləri ilə əvəz edilib. Gülü Abbasova, Elbrus İsmayılov, Dünya TV. 18 oktyabr Azərbaycanın dövlət müstəqilliyi günüdür. 27 il öncə Azərbaycan Ali Soveti dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. Müstəqillik günü münasibəti ilə Sumqayıt şəhər 9 nömrəli tam orta məktəbdə tədbir təşkil olunub. Sumqayıt şəhər 9 nömrəli tam orta məktəbdə Milli Müstəqillik gününə həsr olunan tədbir keçirilib. Tədbirdə əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Çıxış edən məktəbin direktoru Həqiqət Abdullayeva qeyd etdi ki, 18 oktyabr Azərbaycanın dövlət müstəqilliyi günüdür. 27 il öncə Azərbaycan Ali Soveti dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. Oktyabrın 8-də işə başlayan növbədən kənar sessiya məsələni 4 gün müzakirə etsə də qərar verməyə bir həftə sonraya saxlayır. Nəhayət 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd qəbul edilir. 1993-cü ildə ölkəmizdə ikinci dəfə hakimiyyətə qayıdışından sonra Ulu Öndər Heydər Əliyev Azərbaycanın müstəqilliyini əbədi və dönməz etdi. Məhz milli liderin zəngin siyasi təcrübəsi, yüksək idarəçilik bacarığı vətənə olan tükənməz sevgisi Azərbaycanın dövlət müstəqilliyini təhlükədən qurtardı. 1994-cü ilin 20 sentyabrında ümummilli lider Heydər Əliyevin müəllif
tərəfi olduğu nəhəng neft müqaviləsi, əsrin müqaviləsi imzalandı. Bununla da Azərbaycan ilk dəfə olaraq öz sərvətlərinin sahibi kimi çıxış etdi. 1993-cü ildən başlayaraq dövlət müstəqilliyinin möhkəmləndirilməsi istiqamətində görülən işlər və atılan məqsəd yönlü addımlar Azərbaycanın bugünkü uğurları üçün ən etibarlı təməl oldu. Digər çıxış edənlərin də mövzu ətrafında məruzələri dinlənildi. Tədbir şagirdlərin səsləndirdikləri şeirlər, ifa etdikləri mahnılar, maraqlı rəqslər və nümayiş etdirdikləri səhnəciklərlə davam etdirildi. Sonda milli müstəqilliyimizə həsr olunan video çax nümayiş olundu. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV. Abşeron təhsil şöbəsində beynəlxalq şahmat turnirində qalib olmuş Ümid Aslanov və Ayın müəllimi müsabiqəsinin qalibi Nigar Piryeva ilə görüş keçirilib. Abşeron təhsil şöbəsində beynəlxalq şahmat turnirində qalib olmuş Ümid Aslanov və Ayın müəllimi müsabiqəsinin qaliblərindən olan Saray Qəsəbə 2 nömrəli tam orta məktəbin müəllimi Nigar Piryeva ilə görüş keçirilib. Görüşdə Ümid Aslanov bildirib ki, Qazaxıstanın Aktau şəhərində keçirilən beynəlxalq şahmat turnirində yarışın qalibləri sırasında o da yer alıb. O vətənə qızıl medalla qayıdıb. Saray Qəsəbə 2 nömrəli tam orta məktəbin müəllimi Nigar Piryeva qeyd edib ki, müsabiqə 2 mərhələdən ibarət olub. İlkin olaraq az.az portalına göndərilən yazılar ekspertlər qrupu tərəfindən qiymətləndirilib. Ən yüksək qiymətləndirilən 10 yazı seçilərək saytda paylaşılıb. Daha sonra isə həmin yazılar az.edu.az sorğu panelində səs verməyə təqdim edilərək qaliblər müəyyən olunub. Görüşün sonunda Abşeron rayon təhsil şöbəsinin müdiri Nazilə Məmmədova tərəfindən Ümid Aslanova və Nigar Piryevaya qiymətli hədiyyələr təqdim edilib. Keçirilən yarışda rapiddə 2-ci yer, birincisi isə 11 oyundan 11 xal toplayaraq birinci yer nail oldum. Az.edu.az portalının keçirdiyi müəllimlərin işə qəbulu üzrə müsabiqədə irad və təkliflər mövzusunda məqalə yarışmasında Respublika üzrə onluğa düşmüşəm. Yəni məqaləmiz bəyənildiyinə görə Abşeron rayonu üzrə müəllimlər arasında, yəni mənim məqaləmin də seçildiyinə görə bu uğuruma görə sevinirəm. Gülü Abbasova, Nizam Rəslov, Kamil Quliyev, Dünya TV. Abşeronda payız uşaqların gözü ilə adlı tədbir təşkil edilib. Tədbir Xırdalan şəhər 27 nömrəli uşaq bağçasında reallaşıb. Abşeron rayon Xırdalan şəhər 27 nömrəli Körpələrev uşaq bağçasında payız uşaqların gözü ilə adlı tədbir keçirilib. Əvvəlcə tədbir iştirakçıları bağçanın tərbiyəçi müəllimlərinin və körpə fidanlarının əlişlərindən ibarət payız fəslini əks etdirən sərgi ilə yaxından tanış olublar. Tədbiri giriş sözü ilə açan bağçanın müdiri Samirə Məmmədova, Abşeron rayon İcra Hakimiyyətinin başçısı İradə Gülməmmədovanın məktəbə qədər təhsildə göstərdiyi qayğı nəticəsində əldə edilən nailiyyətlərdən, körpə fidanlarının hərtərəfli inkişafı ilə əlaqədar həyata keçirilən uğurlu layihələrdən bəhs edib. Samirə Məmmədova qeyd edib ki, 27 nömrəli Körpələrev uşaq bağçasında məktəbə qədər təhsillə yanaşı uşaqların dünya görüşlərinin, o cümlədən yaradıcılıq qabiliyyətlərinin daha da inkişaf etdirilməsi istiqamətində mütəmadə olaraq tədbirlər keçirilir, müsabiqələr elan edilir. Şənlikdə bağçanın müxtəlif yaş qruplarından olan uşaqların ifasında payız fəsli haqqında mahnı, rəqs və səhnəciklərdən ibarət nömrələr nümayiş olunub. İşlərinə görə 1-ci, 2-ci və 3-cü yerin qalibləri mükafatlandırılıb. Gülü Abbasova, Nizam Rəslov, Kamil Quliyev, Dünya TV.
Respublika əhəmiyyətli Tərtər-Hindar avtomobil yolu yenidən qurulur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında yenidən qurulan yol həmin ərazidə yaşayan vətəndaşlara Respublika əhəmiyyətli yollarına rahat çıxış əldə etməklə yetişdirdikləri kənd təsərrüfatı məhsullarını rahat rayon mərkəzinə və qonşu rayonların bazarlarına tez və xarab olmadan daşımasına imkan yaradacaq. Prezident İlham Əliyevin tapşırıq və sərəncamlarına uyğun olaraq ölkənin dörd bir yanında yol infrastrukturunun yenilənməsi istiqamətində aparılan işlər Respublika əhəmiyyətli yollarda əhatə edir. Bu yollardan biri Tərtər-Hindar avtomobil yoldur. Uzun illər təmir olunmadan istismar edildiyindən, həmçinin təbii faktorların təsirindən avtomobil yolunun 26 kilometrli hissəsində asfaltbeton örtüyündə aşınmalar, tor şəkilli çatlar və bəzi hissələrdə çökmələr əmələ gəlmişdir. Çinlilərdəki materiallar atmosfer yağıntıları nəticəsində yulmaya məruz qaldığından çinlilər aşağı səviyyədə idi. Yenidən qurulan 3-cü texniki dərəcəli Tərtər-Hindar avtomobil yolunun 26 kilometrli hissəsinin 3,9 kilometri Tərtər şəhər ərazisinə düşür. Burada layihəyə uyğun olaraq mövcud asfaltbeton örtük frez maşını ilə profilə salınır, yolun deformasiya uğramış hissələri qazılaraq çıxarılır. Əvəzinə 25 cm hündürlükdə qum qırmadaş qarışığından əsasın alt layının, 15 cm qalınlıqda isə optimal çınqıl qarışığından əsasın üst layının təmir işləri görülür. Daha sonra bitum səpilməklə iri və xırda dənəli olmaqla 2 laydan ibarət asfaltbeton örtüyünün döşənməsi işləri aparılır. Texnoloji artıcılığa uyğun olaraq 30 cm hündürlükdə qum qırmadaş materialından əsasın alt layı, 18 cm qalınlıqda isə optimal çınqıl qarışığından əsasın üst layının 270 min kvadrat metr sahədə tikinti işləri görülür. Yol əsası hazır olan hissələrdə isə asfaltlanma işləri aparılır. Bu zaman yol örtüyünün alt layı 7 cm, üst layı isə 5 cm qalınlıqda olan asfalt beton qarışığı ilə salınır. Mövcud söhtürücü borular sınmış və çökərək istismara yararsız vəziyyətdə olduğu üçün borular yeniləri ilə əvəz edilir. Zərur olan yerlərdə yeniləri, həmçinin kommunikasiya xəttlərinin keçirilməsi üçün də borular quraşdırılır. Layihə çərçivəsində çeyin hissələrin 80 min kvadrat metr sahədə optimal çınqıl materialı ilə bərkidilməsi və yol birləşmələrinin 4 min kvadrat metrdən çox sahədə təmir işləri də aparılacaq. 12 avtobus dayanacağı inşa ediləcək. Respublika əhəmiyyətli Tərtər-Hindar avtomobil yolunun 26 kilometrli hissəsinin yenidən qurulması ilə yol boyu nəqliyyat əlaqəsi xeyli rahatlaşacaq, yol boyu yaşayan vətəndaşların Tərtər və Hindar istiqamətinə gediş-gəlişi asanlaşacaq, yetişdirilən kənd təsərrüfatı məhsullarının bazarlara vaxtında çatdırılması imkanı yaranacaq. Zaqatalada yırtıcı heyvan həyətə girərək ev sahibinə xəsarət yetirib. Qonşuların köməkliyi ilə yırtıcı öldürülüb. Zaqatalada yırtıcı heyvan ev sahibinə hücum edib. Hadisə rayonun Muğanlı kəndi ərazisində baş verib. Belə ki, gecə saatlarında kənd sakini 1973-cü il təvəllüdlü Çingiz Tanrıquluoğlu Əhmədovun yaşadığı evin həyətinə çaqqal girib. Çölə çıxdım, sunkanı qoydum çölə. Sunkanı qoyanda bir dərvazanı açıq qoydum. Dərvazanı açıq qoyanda yanımdan bir şey keçdi. Keçəndə gördüm, arxadan canavarı oxşatdım da. Arxadan ilk qabağını çöyəndə gördüm çaqqaldı. Belə ki, gecə saatlarında kənd sakini 1973-cü il təvəllüdlü Çingiz Tanrıquluoğlu Əhmədovun yaşadığı evin həyətinə çaqqal girib. Ev sahibi çaqqalı həyətdən qovan zaman yırtıcı ona hücum edərək onun bədəninin yuxarı ətrafını və barmaqlarını dişləyərək çeynəyib. Qonşuların köməkliyi ilə Çingiz Əhmədov yırtıcıdan xilas edilib və çaqqal öldürülüb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan yaralı Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Çingiz Əhmədova ilkin tibbi yardım göstərilib. Quduzluq əleyhinə peyvənd vurulduqdan sonra nəzarət altında olmaq şərti ilə ambulator müalicəyə buraxılıb. Özümü qabağa verdim, oradan daş keçdim, oradan bir yəkə daş keçdim. Belə qayıdıb gələndə dərvazə açıq idi. İlə daşı qoydum kəlləsindən bu. Kəlləsindən daşı qoydum, səndələndi. Səndələnəndə dedim dərvazanı sunkanı götürüm də, sunkanı cırıqlayacaq. Dalı ilə çıxan akazovası dərvazanın dibindəymiş bu. Tullandı üstümə burada mən. Buradan bir də bu barmaqlar belə zədələndi. Şəmistan Fikrətli Dünya TV. Xarici xəbərlərə davam edirik. Türkiyə Baş Prokurorluğu Cəmal Qaşıqçının öldüyünə dair dəlil tapıb. Türkiyə Baş Prokurorluğunun əməkdaşları sədiyyəli jurnalist Cəmal Qaşıqçının öldürüldüyünü sübuta yetirə biləcək dəlil tapıblar. Bu barədə idarədəki mənbəyə istinadən Əl-Cəzari məlumat yayıb.
Telekanal nümayəndəsinin sözlərinə görə Cəmal Qaşıqçının Səudiyyə Ərəbistanı Türkiyədəki başkonsulluğunda öldürülməsi ehtimalı var. Bundan əvvəl Türkiyə polisinin Səudiyyəli jurnalist Cəmal Qaşıqçının itməsi ilə bağlı istintaq çərçivəsində Səudiyyə Ərəbistanının İstanbuldakı başkonsulluğunun binasına daxil olduğu xəbər verilib. Türkiyə və Səudiyyə Ərəbistanının istintaq qrupları Krallığın İstanbuldakı başkonsulluğunu tərk ediblər. Türkiyə və Səudiyyə Ərəbistanından olan istintaq qrupları Səudiyyəli jurnalist Cəmal Qaşıqçının